Salam, xoş gördük, dəyərli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Dəyərli tamaşaçılar, yenə də gecənin sehrinə sizin ürəyinizcə olan qonaqları dəvət eləmişəm. Xoş gördük gecənin sehrində qonaqlarla birlikdə sizləri. Bugünkü qonağım hamının tanıdığı, hamının sevdiyi Qazax mahalından, yəni Qazax elinin Aslanbəyli kəndindən dünyaya göz açan o kənddə İlham Aslanbəyli. İlham, xoş gəlmişsiniz. Çox sağ olun, minnətdaram dəvətiniz üçün. Çox-çox təşəkkür edirəm. Və onu da deyim ki, İlham Aslanbəylinin iki tələbəsi dəvət olunub və bu iki tələbə öz müəllimini dəvət edib. Bu da müəllimə bir hörmət əlaməti olaraq mənə elə gəlir ki, müəllimlərinə bir sürpriz olub. Orxan Qazaxlı, Afiq Akifoğlu, yəni o da yenə Qazax elindəndir, İncə, İncə dərəsindən. Hər biriniz xoş gəlmişsiniz. Xoş gəldik, Teşadxan. Müəlliminizə bir sürpriz eləmək istəmişsiniz. Ustadımız bizim başımızın tacıdır. Ustadımız olmayan yerdə biz belə götürək heç kimi. Allah ona can sağlığı versin. Biz də onun çölgəsində gəzək. Mən bilirəm ki, sən ustadın lap çox istəyirsən. Ustadıma indi loğalaq kimi çıxmasın, birinci şəhirdir mənə. Mən qəsdən bir-iki dəfə ustadını qəsdən pisləmək istəmişəm ki, görün bunun dilindən nə söz alıram. Amma belə gülərəkdən cavabını da almışam ki, xahiş edirəm, mənim ustadım mənim işin olmasın. Məni söyün, ustadımı söyməyin. Çox sağ olun, Dişat xanım. Bizim başımızın ucalığıdır. Biz köhnə dostuyuq. Sadəcə olaraq, indi bu cavanları sınağa çəkmək, yoxlamaq, bu da lazımdır. Çünki böyük ustadlardan dədə Ələsgər deyirdi ki, aşıq olub deyər, gəzənin əzəl başdan pürkəmalı gələkdir. Oturub durmaqda ədəbim bilə mərifət elmindən doğulu gələkdir. Mən şəhidlərimə, gənclərə ən çox öyrətdiyim, dediyim, tövsiyələrim el içində pak oturub baş durmaqdır. Ustad sənə yol göstərəcək, istiqamət göstərəcək. Nə əlini kəsib sənə verəndir, başını kəsib sənə verəndir. Bu bir həqiqətdir, reallıqdır. Bizdən qabaqdır, bizə də ustadlarımız belə deyib. Ustad sənə yol göstərəcək, istiqamət göstərəcək, sənə haradasa bir güvən verəcək, amma qalan hamısı öz hünərləridir. Elə həm də bu aşıq sənəti elədi ki, və dəyərli tamaşaçılarıma da onu deyim ki, bugünkü mövzumuz aşıq və mənəviyyatımız, saz və mənəviyyatımız daha doğrusu. Həm də insana böyüyə kiçiyin yerini bilən, hörmət edən insanın heç vaxt, heç bir zaman çətinliyə düşməz və Allah onun ruhunu da getirəcək. Mütləq bu olacaq və bizim Afiq Akifoğlu. Çox sağ olun, mən də təşəkkür edirəm mənim gözəl verişinə dəvət elədiyiniz üçün və ustadımla bir verişdəyən mənim üçün şərəfdir. Minnətdarım, çox sağ olun. Sağ ol Afiq. Afiq də haradasa bir ildir. Mənim yanımdadır. Amma gözəl səsi var, gözəl avazı var. Sağ ol, ustalar. Güvənirəm. İnşallah gələcəkdə. Mini eşitməkdənsə bir dəfə görmək yaxşıdır. Siz istəsəniz o paduşkaları qəşəng arxanıza sökün, rahat olun. Elə bilin ki, evinizdəsiniz, hər biriniz. Sizə bir çay lazımdır, deyəsən öz görürsünüz. Bizə uşaqlara bir dənə uşaqlar deyəndə incimiyin. Sizi mən evladım kimi, hə, gənclər, biz öyrənmişik uşaqlar demək. Siz gənclərsiniz, Allah sizi qorusun və doğrudan da mən sizə təşəkkür edirəm ki, eyni bölgənin, eyni Qazax, üçünüz də Qazax gedirsiniz. Mən Tovuzdan da tələbəm var, Borçalıdan da şəhərdim var. Yox, bugünkü gündə... Bugünkü gün, hə, bunlar da, bunlar gəliblər. İndi inşallah vaxtdaşı... Ürəyimcədir mi? Təbii ki, bunların hamısının tərbiyyəsi, mərfəti ürəyimcədir. Amma sənətə mən demədim ki, ürəyimcədir. Sənət hələ çox çalışmalıdırlar. Sənət çox çalışmalıdır, yox çalışmalıdır sənət. Yox, sənət aləmində elə bir zirvədir ki, ora əl çatmazdır. O, öyrəndikcə öyrənmək lazım. Əlbəttə, mən onlara bugün desəm ki, əladır hər şey. Siz bu anda, bu yaşda sənəti dərindən bilə-bilə özünüzü yenə də öyrənirsiniz. Müsəhbət, yox, böyük dədən əsgər deyirdi, aşıq əl əsgərim azdır, kəmalım vacib, budur bir üstaddan dərs alım.
Oğlum öyrəndim özüm, oldu öz malım bizdən ustadlara nəfə rəhmətdir. Yəni ki, ustadlara nəfə rəhmətdir nə deməkdir? Yəni, yaxşı şəhərdə deyirlər ustadına bərəkallah, həyatdadırsa. Belə isə deyirlər Allah, ustadına rəhmətdir. Neçə nəvəniz var? İki. Allah saxlasın. Sağ olun. Oğluna da toy elədin, yoxsa hələ? Yox, oğula toy eləməmişəm, inşallah. O da trampilindən, inşallah, sağ olun. Mən bilirəm ki, yenə də biz dəvət alacaq. İnşallah, əlbəttə ki, mənim bütün xoş günlərimdə siz orada başlasın. Siz ailəlisiniz? Biz Tubayıq. Afiq nişanlıdır. Afiq nişanlıdır, inşallah Afiq artıq toy ərəfəsindədir. İnşallah, Afiq toy eləyəcəyib yaxınlarda. Gəlin gecənin sehrində eləyək toyu. İnşallah. Dəvət edin. Buyurun gəlin. Gecənin seyrində eləyək. Aparıcı da elə siz olarsınız. İnşallah. Aparıcı elə siz. Hər mənada. Biz gecənin sehrinə bir sehir qataq dedik. İnşallah, inşallah. Hə. İnşallah. Allah sənə də gözəl bir qarşına qəşəng, gözünə uyğun bir gözəl xanım xatın bir gözəl qız çıxsın, sən də subaylığın daşını atasan. İnşallah. Zamanında mən İlham bəyi tanıyanda İlham indi də gəncdir, lap gənc idi. Təbii ki, zamanın özü çox bəhlidir. İlham Allah getdikcə cavanlaşır. Yox, İlham elə həmişə gəncdir. İlham hələ nəvə toy eləyəcək, ondan sonra İlhama biz deyəcək ki, yaşdaşır. Çox sağ olun. Hələ var. Hələ var. Bax belə dəyərli tamaşaçılar, qonaqlarımızla sizləri tanış elədik. Telefon nömrəmiz 510-38-06. Bizim qonaqlarımızla birbaşa canlı əlaqə yaratmaq istəsəniz, buyurun, zəng eləyin və deyir, ustad olan yerdə, birinci elə ustaddan başlayaq. Olar mı? Ustadımız olur, olar biz. Ustadımız gecənin sehrinin bütün tamaşaçılarını gözəl səsi ilə, sazı ilə salamlasın. Çox sağ olun, minnətdaram. Deyir, aşıq gələk xalqa tərif yazə bayram günləri. Əlində saz, şirin avaz, gəzə bayram günləri. El nəfinə yaxşı danış, eşirən əhsən desin. Gülür yenə nə o baxar tək, üzə bayram günləri. Dədə Şəmşirin şəkilini gördüm burada. Yəni onun şiirlə başladım, Dədə Ləskərdən başladım. Bizim ilk xoşunuza gəlir. Çox gözəl, çox gözəl, çox möhtəşəm. İnsana bir ürək verir. Görürsəm, al bəzəhli bizim bu şən illəri, yel vuranda ləpələni, üstəni, sümbülləri, şövq ilə nəğmə oxuyur vətənin bülbülləri. Xoşbəxtlik hər gündə olur bizə bayram günləri. Bugün bu şövq ilə nəğmə oxuyan bu gənclərimiz doğrudan da bizim gözəl Azərbaycanımızın gəncləridirlər. Bu gözəlliyi bizə bəxş edən bizim dövlətimizdir, bizim cənab prezidentimizdir. Bu dövləti bizim quruq yaradan ulu öndərimizdir. Və mən uşaqlar həmişə deyirəm ki, birinci vətənpərvər olun, vətəninizi sevin, torpağınızı sevin, dövlətinizi sevin. Bir əskər kimi hər zaman hazır olun. Bu bir mənalı şəkildə, bu mənim tam səhəmi sözlərim. Eşq olsun, istəvara. Bugün nə əfə edəcəksiniz? Valla saz burada, mən burada. Aslan bəyliyə gedəcək ya. Gidək. Yox, qədər bəyək birdən Aslan Bəyli toyundan gəlirdim. Allah qədər toyundan gəlirəm. Nə gözəl təzadır. Biz həyəki zarafat eləyəm. Gənclərimizi onları təbrik edirəm, xoşbəxt olsunlar deyirəm bugün. Aslan Bəylimizə həmcə toylaşadıqlarımız. Aslan Bəyli. Gidək, mənim gözümsə məmuniyyətlə. Bütün Qazaq bizim qulluğumuzda duracaq, çünki oraya biz gedəliksə. Çünki o adı, o hörməti qazanmaq lazımdır biriniz. Bəli, o hörməti də qazanmış. Sağ olun, çox sağ olun. Elə isə bir çaydan, bizim bu gənclərə bir çay da verək ki, danışanda... Başıma hərləndi yer Aslan bəyli. Hər daşın, hər qayan bir kitabədi, təpədən dırnağa sir Aslan bəyli. Müzik
yanan ahımsa, üzümə açılan boş sabahımsan, andımsan, qibləmsən, qibləgahımsa, ocaq aslan bəyli, pir aslan bəyli. Yamacın, mən sənin tamarcın, mən sənin acın, dilimin əzbəri, başımın tacı, birincə dərəsi, bir aslan bəyli. Var olasınız. Doğrudan da hər bir aşığın özünün öz dəstxətti var, öz avazı var, öz barmaqları var. Ay Allah, söhbət Aslanbəylidən getdi deyəndə mən... Söhbət İlham Aslanbəylidən gedəndə İlhamın səsi, avazı, barmaqları, o sazının xüsusi o səsi bilinir ki, bu İlham Aslanbəylidir. Ümumiyyətlə, saz ifası gələndə əgər səs gəlirsə, elə bil ki, orada ad deyilir ki, bax, bu İlham Aslanbəylidir. Çox qəribə sizin bir sazınızın o bir avazı, bir səsi var. Səsinizin o səs tembri də ayrıdır. Sazınızın səsi ayrıdır. Bilinir ki, burada İlham Aslanbəyli var. Çox sağ olun, Dişat xanım. Mən ümumiyyətcə, saz aşıq sənəti elə bir şeydir ki, bu ilahi vergidir. İndi hamı deyir ki, o da deyir, mənə verildi, bu da deyir, mənə verildi. Amma doğrudan da mən haradasa sizə deyərəm ki, 8-9 yaşımda mən onu yuxuda gördüm. Yuxuda bağımızın ayağında bir nurani kişi bir dənə qırmızı alma verdim ona və bağımızın ayağından böyük arx axır, su arxı. Oradan da bağımıza dupduru göz yaşında bir su gəldi belə. Bu mənim heç vaxt yadımdan çıxmaz. Mən bunu 8-9 yaşında görmüşəm bunu yuxuda. Və mən həmişə sənətdə sözü seçmişəm. Yaxşı söz, yaxşı şairin ruhdan süzülən şeiri seçmək. Mən o sifarişlə yazılan şeirləri heç vaxt oxumamışam. Adam var ki, mənə xahiş edir ki, mənim şeirimi oxu. Nə bilim, sana da bu qədər hörmət edəcəm ki, mənim diskimi çıxardaq. Bir varlə yayınmışam. Çünki mən sevdiyim, bugün gənclər var, elə gözəl şeirlər yazırlar ki, onların şeirlərini oxuyuram mən. Və görürəm ki, bu eşqdən gələn süzülən sözlərdir, şeirlərdir. Və mən sevdən, bizim Zərəddin Qafarlı bir Ayçova nəmi şeir var. Zərəddin Zarabatla mənə deyir, 5 kitabım çıxıbdır, deyir, hələ mənim, mən bildiyim 5-dir, o vaxt deyirdim. Valla deyirdim, mənə birdən Ayçova nəmi şeirlə deyir, bütün düz dünyaya tanıdı. Çox ürəkdən gəlmiş şeir idi və mən də onu ürəklə oxumuşdum. Və bəli, mən, sizin ikiniz də mənim qonağım idiniz. Çox sağ olun, Dişat xanım, gözlə bax, nə təhər, hər şey gəlir, bax, ilahi diktə bunlardır, ilahi mesajlar bunlardır. Zirəddin Qafarlının gözəl şeiri var doğrudan da, amma biraz yalancılığı var, bax, mən ona demişdim ki, sənə efirdən deyəcəm, yalancı olma. Və misal üçün, dəvət edirsən, deyir, hə, yaxşı, bir də görürsən ki, bilirsən ki, Zirəddin gələcək, amma... Dişat xanım, Zirəddin Qafarlı müşahidələrdə bir məqam var da. Zirəddin Qafarlı buradan mənlə rayona verilişə çəkiş edib. Demişəm ki, nə yaxşı gedirsən da mənlə, ha, belə, deyirsənlə gedəndə öyrə əhli gedirəm. Bura çağıranda mən Zirəddinlə bir işləmişik. Eləm, bilmirəndinlə məqamdırsa ola bilər ki, haradasa o tərəf müqabili... Radyoda bir neçə televiziyada
Biz radioda da bir işləmişik, televiziyada düzdür, ən çox radioda olub. Televiziyada da son dönemde bir yerde işlemiş. Bizim genç şairlerden isteyelim bir tane şiir diyeyim. Elim məqamına gəl yadımdan çıxmasın. Çünkü bu genç şairlerimiz de güzel yazırlar. Valeh Koca var, bir tane cavan oğlandı Kəlbəcərdən. Sosial şəbəkədən tanıyıram. Böyle bir şiiri var. Deyir, sən elə gözəlsən. Elə bil sənə Allah'ın en güzel illəri dəyib. Gözünə Xəzərin suları düşüb. Saçına Bakının yerləri dəyib. Sanki dağ çaysan, coşub daşmışsan. Daşıb ürəklərin üstdən aşmışsan, elə bir üfüqdə qucaqlaşmışsan, üzünə günəşin tenləri dəyib. Nə gözəl. Baxıb həsrətlə, həsrətlə dayanıb baxır gül sənə, min nəğmə desə də azdır dil sənə, sən elə şirinsən, elə bil sənə, nə vaxtsa anamın əlləri dəyib. Möhürünü vurur da şiirin sənətin, sözün. Çox sağ olun, bir dənə reklamımız var, reklama bağlanaq. Rest your head, close your eyes, you are right. Just lay down to my side. Do you feel my heat? Şirniyyat evinə müraciət edin. Görürsünüz, nə gözəl şirniyyatlar var. Vaxt çox tez keçdi, dəqiqə və meqabaytların yandı, Narın full paketlərində ay bitəndə belə bonuslar yanmır, növbəti aya keçir. Qoşulmaq üçün full 9 yaz, 777-yə göndər. Nar, çünki daha çoxuna layiqsən. Ətir sensasiyası. Alma ətri su zambağına çevrilir. Əladır, hə? Hə, ancaq brevdə daha asan su var. Yeni Perfum Switch. Hər axından sonra yaşıl almaların ətri su zambağının ətri ilə əvəz olunur. Sensasiya yaradan təmizlik və təravət. Bu əsl hit olacaq. Perfum Switch. Brevdən. Vaxt çox tez keçdi, dəqiqə və meqabaytların yandı, Narın full paketlərində ay bitəndə belə bonuslar yanmır, növbəti aya keçir. Qoşulmaq üçün full 9 yaz, 777-yə göndər. Nar, çünki daha çoxuna layiqsən. Əziz tamaşaçılar, gün ərzində çox işləyərək stres altında qalmağınız nəticəsində ortaya çıxan bel, boyun, kürək ağrıları həyatınızı çətinləşdirən, marketə getməyinizə, idmanla, ibadətlə məşğul olmağınıza, gəlməni masaj et deməyinizə səbəb olan bu ağrılardan qurtulacaqsınız. Bioxir Faktor kremi sizin ağrılarınıza son qoyacaq. Bu əvəzsiz tərkibli krem ağrı olan nahiyəyə çəkilərək 3 dəqiqə masaj etməklə istifadə edilir. Xüsusi tərkibi sayəsində digər nahiyələrə əks təsiri olmadan yalnız ağrı olan nahiyəyə təsir edir. Sadəcə 2 gün içərisində səhər və axşam istifadə etdikcə təsirini görəcəksiniz. Tamamilə bitki tərkibli və orqanik olan bu məhsul dərman deyil və heç bir əks təsiri yoxdur. Dərhal əlaqə saxlayın, gətirək. Sadəcə 35 manatla ağrılardan azad olun. Əgər istəsəz, apteklərdən də ala bilərsiniz. Diqqət! Bakı Dövlət Sirki təqdim edir.
oktyabrın 27-sindən. Yeni mövsümün açılışında ilk dəfə dünya şöhrətli Nikulinin qızıl sirki möhtəşəm nömrələri ilə şəhərimizdə. Proqramda hava gimnastları, akrobatlar, əhəlləşdirilmiş heyvanlarla rəngarəng nömrələr, perç, güc janglörləri, şən klovnlar. Biletlər sırfın kasalarında hər gün saat 10-dan 19-a dək satılır. Əlaqə telefonları 597-25-95, 597-28-48. Gənizsiz bayramında sizi də gözləyir. Bakıda ilk dəfə noyabrın 18-i Rusram teatrının səhnəsində dünyanın ən tanınmış tamaşalarından biri Transformerlər şousu sizi gözləyir. Transformerlər şousu təkrar olunmaz. Böyüklər və uşaqları heyrətləndirən robotlar şousudur. Böyük ölçülərdə orijinal olan kostyumlar, peşəkar aktyorlar və interaktiv şou elementləri uşaqları təcrübləndirib sevindirəcək. Biletləri teatrın kassalarından və iTicket az saytından onlayn əldə edə bilərsiniz. İnformasiya dəstəyi Lider TV-yə məxsusdur. Reklamımız bitdi və dəyərli tamaşaçılar, bir daha mövzumuzu xatırladıram. Saz və mənəviyyatımız. Telefon nömrəmiz 51038-06 canlı bağlantı bizlə telefon bağlantısı yaratmaq istəyirsinizsə, buyurun, zəng vurun və Orxan Qazaxlıya sözünü eşitməmişdən öncə ona söz verəcəyik. Əlbəttə, gözəl sazı ilə, sözü ilə, onun da sözü sizlərə salamı olacaq sazla. Ona kimi mən bir təbrik demək istəyirəm. Deməli, bizim Aşıq Farizin qızı Güləbətinin 3 yaşı tamam olur. Onu babası, babaları, nənələri, əmiləri, dayıları, bibləri təbrik edir və biz də bu təbrikə qoşuluruq. Sizin də təbrik edirəm, təbrik edirəm. Mən də Farizi də təbrik edirəm balasında və bu gün bizim hamımızın çox dəyərli bir qardaşımız, dostumuz Kamal Axundovun ad günüdür. Aşıqların dostu. Demək olar ki, bu lider yarışmasında, aşıq yarışması gedəndə o aşıqların hamısına dəstək olubdur. Və bugün bu gənclərimizin hamısına dəstəkdir. Onu təbrik edirəm, gözəl qardaşım. Can sağ olun, uzun ömür arzulayıram. Mən əminəm ki, nə vaxtsa biz bir sıfır arxasında da oturacaq. O qədər sazla, sözlə, aşıqa yaxın hörmət edən bir insandır. İnşallah. Təbrik edirəm, əziz qardaş. Can sağ olun, uzun ömür arzulayıram. Bir telefon zəngimiz var, ona da cavab verək. Alo. Alo. Bəli. Axşamınız xeyir, Sasan. Axşamınız xeyir olsun. Kiminlə danışırıq? Firdosu müəllimdir, Alqaraz müəllimin qardaşı. Aa, buyurun, buyurun. Salamlayıram, salamlayıram Firdosu müəllim. İlham müəllim. Salam, salam əziz qardaşım. Xoş gördük, xoş gördük. Dağlar qızıdır doğrudan da. Nə yüksəkdə dayanır ki, kimləri çağırır gör bu verilişə. Gecənin sehrində. Çox sağ ol Firdosu müəllim, çox sağ ol qardaşın. Sən böyük ocağın oğladısın. Siz xoş gəlmişsiniz. Çox sağ ol, əzizim, var olasın. Ey şapam şəfqətim, gözüm yoldadır. Yastı çəmənlərə düzə bir də gəl. Kədəri böyükdür tut ağacının, o yastı çəmənə düzə bir də gəl. Sizin ifanızda o bilirsinizmi? Çox qızıl yadlaşlara köçür. Çox sağ olun, Firdosu müəllim. Allah rəhmət etsin şahinə. Aşıqlar yurdudur, aşıqlar diyarıdır. Var olasınız, var olasınız. Sağ olsun Dirşad xanım ki, sizi qabardır. Sizi çox sağ olun, Firdosu müəllim. Çox sağ olun. Siz böyük bir ocağın övladısınız. Alqayt mənim ustad saydığım şairlərdən, ozanlarımızdan biriydi. Allah rəhmət etsin. Doğrudan da sözün, sazın ozanlarından biriydi Alqayt müəllim. İnşallah Alqayt müəllimin elə davamçısı da o qardaş da Firdovsi müəllimdə. Onlar ocaqlar ümumiyyətcə hamısı əksər saz söz adamlardır. İnşallah siz də bizim mütləq qonağımız olarsınız. Sizi də elə telefonla da deyilib və bugün də dəvət edirəm Allah qoysa bizim verilişin. İnşallah hər şey edək verilişin bir günü. İnşallah mütləq, mütləq. Və Orxan. Mən də fürsətdən istifadə edəyim Dilşad xanım. Bayaq dostumun, Ümidin, Şıxlı Ümid dostumuz var. Onun toyuydu. Elə 17-də Axtafi ora toya gedəcək. Elə dedi mənim də adına. Nə gözəl, Allah xoşbəxt eləsin. Təbrik edirik, qardaş. Allah xoşbəxt eləsin. Bugün kimin ad günü var, kimin toy var, kimin var, nə bilim, gözəl anlarla rastlaşıb, hamısını təbrik edirik. İnşallah toy ərəfəsində olanlara, Allah hamısını xoşbəxt edəsin, mübarək olsun toylar. Bütün xalqıma, millətimə, əsas odur can sağlığı, can sağlığı və can sağlığı. Hər birinizin cöhrənizdən gülüşlər əskik olmasın, dəyərli tamaşaçılar. Buyur, Ay Orxan bəy. Hə, çox sağ olun. Siz nə ifa edəcəksiniz bugün?
Mən ilahi belə də gözəl olarmı? Gözəl bir ritmik aşağı var. O da İlham Aslan Bəylinin ustadın sözləri. Bəli, həmişə onu musiqisi. Məmməd İlqarın sözləridir, amma mən oxumuşam. Doğrudan doğmanı indi. Yavaş-yavaş oturam, istəf edib bunu. Dədiniz zətə dişatıram. Bəli, onu mən bir dənə həmişə sizin səsə alışmışam. Keçən dəfə də oxudu, o anda adam İlhamı göz axtardıq ki, əlbəttə. Çox sağ ol, Ayorxan.
Sağ ol ağam, çox sağ ol. Bəri bax, bu mahnını elə belə oxumursan ha. Bəlkə bir gözaltısı filanı var, ay üstad. Vallahi indi elə şeylər var ki, onun məndən, yəqin ki, onu mən bilə bilmərəm. Çünki onun mənim yanımda qabartmağa... Üstad, tələbəsinə ondan baxanda aşıqdan gedir söhbət. Onun o baxışından, hərəkətindən bilir ki, torbada pişik var, ya yoxdur. Məxvi söhbətlər var da, intasın. Hələ qoy iş gəlsin, çıxsın Afiq kimi. Onlar kulistədir. Allah qoysa... Afiq kimi gəlsin, çıxsın tərəziyə, onu da deyəcək ki, belə. İnşallah, hələ bir ilə qalıbdır. Allah, illə danışır, bu. Deməli... Hələ teyzdir, əsas sənətdir. Yəni, nəzərdə tutursan bir ildən sonra... Evlənəcəksən. Hələ belə gözlər axtarır. Hələ axtarır. Birini artıq gözaltı eləyib, yoxsa yox? Birini eləmişəm, inşallah görəm. Gördün, bax, öz dilinlə dedin. Şəhət hanım, bilirəm, mən onların hamısını gözəl bilirəm. Mən onları bilirəm ki, onlar geriyəndə nə demək istəyirlər, baxanda nə demək istəyirlər. Sadəcə olaraq, biraz o pərdə var, onu saxlamaq lazım. Duran, söhbət var. Ay, Duran, sağ əli səhən başına. Bizim operatorda subay, mütləq evləndirmək lazım deyil bunları. Dişət xan, bu ustad aşıqlara baxanda, bilirsiniz, insan əgər yükün yoxdursa, biraz qorxursan. Amma yükün varsa, cəsarət alır. Onlardan cəsarət alırsan, enerji alırsan. Bir Allah ustadlara, dünyasını dəyişənlərə rəhmət eləsin, qalanlara da can sağlığı arzulayaq. Və Afiq bəy, sən... Ürək sözlərini indi deyəcəksən, sənin də sazının, sözünün şahidi olacaq, tamaşaçılar dinləyəcək, amma bir telefon zəngimiz var. Olar mı ona bir cavab verək? Alo. Salam, mələyəki, ay Dilşad xanım. Ay, əleykümə salam. Gecəniz xeyir olsun. Qonaqlarınıza da salam deyirəm hamısına, başda İlham Məllim olmaqla. Çox sağ ol, kiminlə danışırıq? Kiminlə danışırsınız? Çox sağ ol. Hə, bizim daim tamaşaçımızdır, üzünü görmədiyimiz, amma daim tamaşaçımız olan bu Süraya xanım. Necəsiniz Süraya xanım? Çox sağ olun, ay Dilşad xanım. Biz sizi nə vaxt görəcəyik canlı üzünüzü? Nə vaxt görəcəksiniz? Nə bilim, balım, nə vaxt dəvət eləsəniz, mən sizə qulluğunuzda hazıram. Bəri baxın, görüm, tortdan... Paxlavadan, şəkər buradan pişirə bilirsinizmi? Ürəyim nə istəyir, paxlava da pişirə bilirəm. Gözəl qeyrəşkilər də pişirirəm. Onda... Gözəl şirin peçenələr də pişirəm. Onda, onda Süraya xanım, o gözəl barmaqlarınızdan belə hazırlanan, özünüz... Bax, o səsinizi hələ biz eşidirik, üzünüzü görməm. Eləyərəm, vallaha eləyərəm, Dilşad xanım. Siz eləyin, siz bax, şiriyyatı bizim ekip qrupları çox sevir. Şəkər bura, paxlava, valla, indi bax, mən dedim bizim texniki direktor Hüseyin, bax, orada deyir, mən niyə danışırsınız, bax, çay içmək istəyirəm. Gətirəm, valla, pişirərəm, gətirərəm, canla başla. Mənə çox xoş olar ki... Lider kimi bir kanala mən paxlava gətirəm. Bu mənim üçün böyük şərəf olar. Amma özünüz bişirin, gətirin. Özüm. Dur, demiş damaşlı paxlava. Hə, onda siz hazırlayın. Bəli. Dilşad xanım, deyirəm ki, kaş olaydım o gözlərin yerinə, elə sənə baxa-baxa qalaydım. Külək olub dörd yanında əsəydir. Saflarını sənin əlindən alaydım. Mən də sizin saflarınıza vurulmuşam, ay Dilşad. Çox sağ olun, saçım valla qopsaydı, verərdim sənə, qurbandı sənə. Allah sizi var eləsin, Süraya xanım. Biz sizi paxlavayla, şəkər burayla, amma özünüz bişirdiyiniz formada gətirirsiniz. Bizim belə şəxsən xüsusi qonağım olursunuz. Xüsusi mənim qonağım olursunuz. Gözləyirik. Nə vaxt gəlmək istəsəniz, bizə... Zəng eləyin, elə bir zənginizə bəsdi və Afiq, bax, ayağınız yüngüldür, bax, şəkər bura paxlavamız da gəlir. Bax, indi bu çayı danışdıq bu anda, istəyirik bir şəkər bura paxlava olsun, amma neymək yoxdur. Eybi yoxdur, sizin sözünüz, sazınız elə bizə şəkər bura paxlavadır. Buyurun, siz də öz sözünüz deyin, buyurun, nə oxuyacaqsınız? Mən də bir daha təşəkkür edirəm, mən də bu gözəl verilişini də dəvət elədiyiniz üçün. Dağlı-dağlı bir azaflı dübeti çoxmaq. Nə gözəl. Gözəl bir alqışla Afiq bəy dinləyək.
Çox sağ olun. Afiq canlı oxuyacı idi. Azaflı dibeytini. Mən o yandı bağrım cana dəyməni yəqin ki, bizdə orada eşitdilər, elə bildilər ki, odur. Növbəti dəfə canlı ifanı bundan sonra oxuyarsan, yəni hələ buradayıq, vaxt var mütləq. Bir telefon bağlantımız da var. Alo. Alo. Bəli. Alo. Gecəniz xeyir olsun. Gecəniz xeyir olsun. Kiminlə danışırıq? Sizin arayıb edən həmkəsimiz Əzəb xanımdır. Qazamanı kəndindən. Ay, nə gözəl. Buyurun, gecəniz xeyir olsun. Əsəd bəy, buyurun, gecəniz xeyir. Təşəkkür edirəm. Belə bir yerlişi əsiyə gətirdiyim üçün. Var olun, çox sağ olun. Təşəkkür edirəm. Əzəbə xüsusilə də bu çağda belə qiymət verir. Təzə səhvləri, təzə əsrləri bizə tanış edədiyimiz üçün çox sağ olun. Var olun, siz sağ olun, var olun ki, gecənin bu anında bizə qulaq asırsınız, ekran qarşısında eləşirsiniz. Deyəsən, telefon kəsildi. Çox sağ olun, Əsəd müəllim, var olasınız. Bütün mən elimə, obama, hər bir bölgələrə salamlarımızı getiririk. Fərqi yoxdur, Pərzamanlı kəndi, bütün hamıya, Pərzamanlı cəmaatına, o cümlədən Qoşablaq, öz kəndimə də salamlarımı yetirdim. Eləcə də Aslanbəyli, İncədərəsi, hər yerə. Oğuz bizim üçün əziz doğmadır. Və bütün Azərbaycanın hər bir bölgəsinə salam yetirdim. Çox sağ olun, Əsəd müəllim. Və yenə deyirəm, saz söz
yenə sizin, yoxsa sizsiz məl statdır? Buyurun. Çox sağ olun. Deyir, oxu aşıq, oxu durma, söhbət söz əldən gedər. Dayanarsan, vaxtın keçər, xoşavaz əldən gedər. Cavanlığa bel bağlayıb, haa, uzaq görürəm demə, bir gün gələr, qocalarsan, görən gözəldən gedər. Buyurun. Buyurun. Sən sonra ilə çağır. Məni axtar məni, ürəyində apar məni, gözlərində qaytar məni. Sən, mən qayğam, eşqin atar tutar məni. İçimdən odum, közüm, göz olubdu sizim, sözüm, heç bilmirəm deyim dözüm, intizardan tutar məni. Kimi təzə tərsən, çiçək kimi oy təzə tərsən. Sonra bir günə gecikərsən, sonra bir günə gecikərsən, sonra torpaq canım udar məni, sonra torpaq udar məni. Sən səhərdə bir səhərsən, çiçək kimi təzə tərsən, sonra bir gün gecikərsən, sonra torpaq udar məni. Gəl yanıma innən belə, soruş məni, axtar məni.
Çox sağ ol Ayhan, çox sağ ol. Adam biraz şəxsən mən duyğulandım. Sözdə məna var. Doğrudan da bir şairimiz Nərman Həzanzadənin şeiri idi. Allah, Allah ömür versin, Allah can sağlığı versin. Bəli. Çox qalmızdı ustalarımız. Bir gün torpaq udar məni. Allah o torpaq vaxtsız vədəsiz heç kim udmasın. Amin. Öz vaxt vədəsində və bir telefon bağlantımız var. Alo. Alo, axşamınız xeyir Gülü xanım. Oo, axşamınız xeyir Güllü xanım, Güllü Tamarlı. Axşamınız xeyir olsun. Gecəniz xeyir olsun. Sözün xeyrində hamını bu salamlayıram. Çox sad oldum əzizim İlham bəyi gördüm. Çox sağ olun. Onun yetirmələrini gördüm, Orxan balamızı, Akif balamızı. Əsl ustad odur ki, yetirmələri var. Çox bəli, sağ olasın. Bəli, kullandım, çox gövrəldim. Hər iki mənim üçün əzizdir. Akif bala da bir köy mehmana yaxındır. Bilirəm, kəməli. Mehmanın dostunun oğludur. Bu gün onun atasının ruhu şad olsun, anasının ruhu şad olsun. Amin, amin. Ama o Sadiq Əfəndinin bir misrası yadıma düşdü. Dağların başı duman qar idi. Ətəyimdə atam, anam var idi. Onda dönüş dünya mənim elə yar idi. Aman aşıq. Aman aşıq bir hava çalarlayım. Bu şarkını çaylar kimə oxuyor? Bu şarkını çaylar kimə oxuyor? Eşk olsun. Bu xalını dağlar kimə toxuyor? Bu yaylaqlar qohum qardaş qoxuyor. Aman aşıq bir hava çalarlayım. Var olasınız, çox sağ olun. Böyük ustadlarımız yad edir. Sağ olasınız. Və sizin atanızın ruhu şad olsun. Mən Allah rəhmət eləsin. Həyat budur. Ahmet, onun üçün mənim üçün həmişə köyrək yerimdir. Hə. Xətənə də dəyənmirəm. Hə. Amma həmişə, ya gəlirəm üstə ki, bu, çünki mən uşaqları həmişə çox... Hə. Orxan, sən bax, saz kursu da açmışsan, səhv eləmirəmsə. Qısa cavab ver. Bəli, Dilşad xan, mən Nərmanovda saz kursu açmışam, tələbələrlə məşğul oluram. Ay, nə gözəl. Belə də Orxan gənclərlə məşğul olur, yetişdirir. O bir müəyyən bir mərhələdən sonra, əgər bunu aşıq olacaqsa, qardaş, bunu ustadlığa artıq mən yetişdirəcəm. Halaldır, mən sizi alqışlayıram. Buyur, ay Orxan. Layihəm bu cür bizim məsəl üçün. Bu cür, çünki o Orxan o qədər mədəni oğlandır ki, onların hamısının gözəl yerini bilən. Yox, uca gecdi. Göz yaşı
Ay çox sağ ol, var ol. Çox sağ ol Orxan. Sağ ol Orxan, sağ ol. Deyirəm bir bizim bir balaca reklamımız var 30 saniyə. Bir ona baxaq. Sonra Afiq bəy Afiq Akifoğlunun difasında gözəl bir mahnı. Son da əlavə vaxtımız qalarsa ustad və tələbələr bir yerdə oxuyar ən sonda. Just lay down to my side. Do you feel my heat on your skin? Take off your clothes, blow up the fire. Don't be so shy, you're right, you're right. Take off my clothes, oh bless me Father. Don't ask me why, you're right, you're right. Hold my stand, I'm in command. Bu gecənin bu anında biz gözəl çeşit-çeşit şirniyyat evinə biz səyahət elədik. Gözəl tortlar, şirniyyatlar daim əziz şirniyyat sevərlər. Baxın, Vinni şirniyyat evinə üz tutun. İstədiyiniz çeşiddə şirniyyat, yəni paxlavasından, şəkər burasından, ondan, tortundan tutmuş nə istəsəniz əldə eləyə bilərsiniz. Süfrənizin bəzəyi ola bilər. Və Afiq Akifoğlu. Afiq, mən tam əminəm ki, bugün mən o insanı kədərli notlara bağlamaq istəmirəm, amma mən bilirəm ki, bu dəqiqə sizin valideynlərin, o ata-ananızın ruhu şaddır. Onların məkanı cənnət olsun, həyat budur, siz onun davamçısınız. İnşallah onların daimə sizin duruşunuz, sazınız, sözünüz onların daimə ruhunu şad eləyir. Dişat Hamon bir babası var. Qazaqda İncə dərəsində Kəməri kəndində yaşayır. Mən onu salamlayıram burdan. Bizim elimizin axsaqqalı, çox sambalı, dəyərli kişilərdən İbrahim əmini salamlayıram. Biz də İbrahim əmini salamlayırıq. Salamlayırıq. Çünki onun kimi arxasında elə bir kişi durubsa, onun zavalı yoxdur onun. Sovet babasını da salamlayıram. Mənəsində hamısını. Buyur Afiq. Yerini al, gəl, hansı mahnıyı ifadə. Deyəsən, bəyək. Canlı canlı. Buyur, buyur. Könlün nə istəyir, oxu. Canlı bir, gözəl bir ifa gəlsin. Sonra əlavə vaxtımız olsa, ustad və tələbələr bir yerdə oxuyarsın. Bilməmişəm
sözü qalar. Deyilməmiş sözü qalar. Körpəlikdən gözü qalar. Körpəlikdən gözü qalan gözü qalan o gözü qalar. Əllərimin izi qalar. Əllərimin izi qalar. Tel var imiş bilmədiyəm. Tel var imiş tel var. Bilməmişəm, bilməmişəm, oy bilməmişəm. Deyilməmiş söz qalan, körpəlikdən göz qalan, əllərimin izi qalan, tel var imiş, bilməmişəm. Sağ olun, Allah amanında qalın. Sabah yenidən görüşmək ümidilə. Ay bu nə yer işi? Acanan, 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 ey bu nə sevdiyimi heç kəs bilməsin. Axı dilə düşər, dodağa düşər. Təzəcə yaranan bu eşqimizin sədası yaxından uzağa düşər. Alışsın, dönməsin külə sevgimiz. Bacaraq qoymayaq ölə sevgimiz. Tər qönçə kimidir hələ sevgimiz. Qorxuram soyuğa, sazağa düşər. Özüm qazaqlıyam, incə deyilim. Bil sənə bağlıdır eşqim, əməlim. Gələcəm yanına, darıxma gülüm. Bir gündə yolumuz qazağa düşər. Var olay usta. Az mənim səndə uzaqlarda yamanlı halın nədəsən. Yamandır, yamandır, yamandır.
dost da, laf düşman da. Balasıyam bu torpağın. Çöl çəməndə, dağ dərədə lalasıyam bu torpağın. Balanmışam burada yaz qış. Hərfəsindən min min alqış. Bir közbə ceyran taftamış talasıyam bu torpağın. Osman kimi əsəriyəm. Mehdi kimi kəsəriyəm. Vurğun kimi hasarıyam, qalasıyam bu torpağın. Qurban şəndi hər sağında, aranında, yaylağında, ey öləndə də qucağında qalasıyam bu torpağın. Ay məndən elmi xəbər alan.